Gəncədə Qafqaz regionunda könüllülük sayəsində Avropa təcrübəsi beynəlxalq layihəsinə başlanılıb. İyulun 13-ünə qədər davam edəcək təlimlərdə Azərbaycan, Gürcüstan, Ukrayna, Moldova, İtaliya, Almanya, İspanya, Türkiyə, Latviya və Rumıniyanı təmsil edən gənclər iştirak edirlər. Beynəlxalq layihə Avropa Birliyi, Şərqi Avropa və Qafqaz ölkələrindən olan gəncləri bir araya gətirməklə ölkəmizdə könüllülük hərəkatını təşviq edir. Məqsəd dünyada könüllülük işi sayəsində fəaliyyət göstərən gənclər təşkilatlarının təcrübəsinin Qafqaz regionu gənclər aşılanması, Gəncə Gənclər Paytaxtı 2016 kampaniyası çərçivəsində könüllü işinin təbliğidir.